Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Gəncədə kütləvi dava zamanı ölən və yaralananların şəxsiyyəti məlum olub. Xəbər verir ki, şəhər ərazisində kütləvi dava zamanı 5 açılan silahdan açılan ateş nəticəsində 1980-ci il təvəllüdlü Məmmədov Əli ölüb. Daha 2 nəfər Bayramov Kemal 1986 və Niyazi Bayramov 1994 bıçaq xəsarəti alıb və xəstəxanaya yerləşdirilib. Hadisənin tərəflər arasında olan borç pul üstə baş verdiyi deyilir. Faktla bağlı Gəncə Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. Araşdırma aparılır. İranın paytaxtı Tehranda məktəblər 2 günlük dayandırılıb. Buna səbəb havanın çirklənməsidir. Bildirilib ki, uşaq bağçaları və ibtidai məktəblər də 2 günlüyünə bağlanılıb.